Salam, pərvahdınız xeyir olsun. Hoş gördüyü sizləri. Bu gün sizlərə kirpib pirojanasının hazırlanma qaydasını göstərəcəm. Öncedən qeyd edeyim, yəni bu pirojna bir çox ə, başqa adlarla da tanınır. Anjelika pirojnası deyən də var, yəni eynidir, onu biləsiz. Ə, yəni ki, snejokda deyən var, beloçka deyən var, eynidir. Resept eynidir, müxtəlif adlarla tanınır. İndi isə keçək ərzaqlara. Bunun üçün lazımdır bizə 6 ədəd yumurta. Yumurtaları bu qabın içərinə qırıp hazır qoymuşam. Stəkan yarım şəkər tozu, 2 stəkan un, 150 qram xamaq və yaxud ə, tuş olmayan qatıq, 3 xörək qaşığı duru yağ, 1 paket vanil, 1 paket qabartma tozu və ə, 2 xörək qaşığı kakaodu. Kakao yəni xəmri, həm ağ, həm qara eləyəcəm kakao, yəni ikinci mərhələdə xəmirin digər yarısı üçün istifadə olunacaq. İlk öncə başlayaq xəmirimizi hazırlamağa. Bunun üçün əvvəlcə 5-6 yumurtanı mikserlə ağarana qədər çalıram və sonra şəkər tozunu da bura əlavə edəcəm. Yumurtaları köpüklənib ağarana qədər yaxşı-yaxşı çalandan sonra şəkər tozunu bu yumurtalara az-az əlavə edərək yenidən mikserlə qarışdırıram. Yumurta və şəkər tozunu qarışdırdıqdan sonra e, 3 qaşıq bitki yağını və 150 qram xamanı da qarışıma əlavə edərək yenidən mikserlə qarışdırmağa davam etdik. Ən sonda isə 12 un, stəkan unu qabartma tozu və vanili də əlavə edirik və artıq bundan sonra xəmrimiz hazır olacaq. Bunları da alınan xəmiri iki hissəyə böldüm. E, bir hissəsinə qəblədən e, götürdüyüm və ələkdən keçirdiyim 2 xörək qaşığı kakaonu əlavə edərək mikserlə qarışdırıram. İlk öncə e, ağ e, hissəni içərinə yağlı kağız yerləşdirdiyim listə töküb e, isitdiyim sobada təxmini 15 dəqiqə ərzində bişməyə qoyuram. E, qabın diametri 26 sm-dir. Bundan sonra bu hissə bişəndən sonra kakaolu koroju da bişməyə qoyacağam. də isə kojumu qoyum sobaya bişməyə. Ağ ah, kojumuz bişdi, hazırdır. Bunu kənara soyumağa qoyuram və indi isə kakao kojumu bişməyə aparıram. Eyni qaydada kakao kojumuz da bişəcək. Kojlarınız bişib soyuna qədər biz də ə, kremi hazırlayaq. Krem kərə yağı və qatılaşdırılmış südən ibarət olacaq. 250 qram kərə yağıdır və bir bankada qatılaşdırılmış süd. Əvvəl yağı mikserlə qarışdırıb rəngi ağarana qədər qarışdırırıq. Ondan sonra da istəksə qatılaşdırılmış südü də əlavə edərək xəmirimizi hazırlayacağıq. Kremimiz də hazırdır. İndi isə qaldı korcuları kəsib aralarını kremləməyə. Qorçlarımızın ikisi də bişib şey soyuyandan sonra, eee, stəkan və ya potansla bir e, dairəvi forma ilə, eee, bunları kəsirik. Bu Şəkildə kontları da hazırladım, həm ağ, həm kakaolu. İndi isə başlayıram pirojnaları hazırlamağa. Mən 2 ayrı korcuları ifxdə üst qoyacam. İstəyirəm çünki bir-bir alınsın və yəqin ki, belə dedim kimi istəsəniz arasını kəsərək də hazırlaya bilərsiniz. Qatların həm aralarını, həm də kənarlarını yaxşı-yaxşı kremləyəcəm. Bu şəkildə sonra ise üzerini ve üzerini de kremleyen sonra ovuntu yap yaxşı yaxşı her tarafını boyayacağım bu şekilde bizim düzənamız bu şəkildə hazırdır. Biz də kakaolu sində göstəriyim. Eyni qaydada arası, kənarları və üzəri kremләнir. İstəsəniz arasına ə, sirop əliyə bilərsiniz. Yəni korcaların yumşaq olduğu üçün sirop eləməyə ehtiyac görmədim. Siz əgər e, çox yumşaq istəsəniz və yaxud görsəniz ki, qurğularınız bir qədər bərk qalını, o zaman e, arasını sirop ilə bilərsiniz. E, su ilə, e, yəni paxtlova şirəsi hazırlayan kimi, su ilə şəkər tozunu qarışdırıb bir qədər həll olana qədər e, qızdırırsınız və şirə hazır olur. Və kremləməzdən əvvəl həmin şirəni qatların arasına çekebilirsiniz projelerin üzerine yani qaul pirojnamızı da bu şəkildə hazırladım. Həmen eyni zamanda əh e, qara e, pirojna da sevirəm. Yəni bir qat ağ koj götürəcəm, kremləyəcəm. Və üzərinə bir qat kakaolu korjeyi eleştireceğim. Aynı şekilde kremleyeceğim kenarlarını. Sonra da üzerini bu koruğun, daha doğrusu, bu pirojnanın bəziyərkən bir tərəfini qara, yəni kakaolu qovuntu ilə dolduracam bu şəkildə. Digər tərəfini isə ağ qovuntu ilə. Və belə ağ qara Dolmanda bu şəkildə hazır oldu. Və sona qədər, e, yəni likorlar bitənə qədər bu şəkildə kremliyib, ovuntularla e, bəzənməyə davam edirəm. Beləliklə, pirojnalarım hazırdır, kirpi pirojnalarım və yaxud e, necə adlandırırsınız, anjeli ka pirojnalarım hazırdır. Bu möhtəşəm ləzzəti dadmağa e, sizi də dəvət edirəm, siz də hazırlayın. Əminəm siz də dadını bəyənəcəksiniz. İstər qonaq süfrələrinizə, istərsə də övladlarınızı sevindirməyə bu rahat və asan az ingredientli hazırlanan pirojnalardan siz də hazırlayın. Bu günlük məndən bu qədər. Yeni reseptlərlə yenidən qarşınızda olacağam. Sağ olun, gələn görüşlərədək.